Ermənistan hakimiyyəti dəfələrlə Qarabağ hakimiyyətini əmin edib ki, Qarabağı müzakirə etmədən və Qarabağ xalqının fikrini nəzərə almadan Qarabağla bağlı heç bir sənəd imzalanmayacaq. Yeni Sabah az xəbər verir ki, bunu Azərbaycanın hazırda Rus sülhməramlı kontingentinin mövcud olduğu ərazisindəki separatçıların lideri Aray Karutunyan bugün yayımladığı video müraciətində bildirib. 44 günlük 2-ci Qarabağ müharibəsində Xankəndidəki zirzəmilərdə gizlənən separatçı Aray Karutunyan qondarma rejimin beynəlxalq səviyyədə tanınması və münaqişənin həlli üçün bir sıra şərtlərin zəruri olduğunu vurğulayıb. O bildirib ki, bu minimum şərtlərdir ki, onları təmin etmək üçün səy və səy əsirgəməmək lazımdır və bunun üçün Qarabağ Ermənistan diaspor üçlüyü ilə bir daha birləşmək lazımdır. Biz səbirlə silahlanmalı və qırmızı xətləri aydın tutaraq seçdiyimiz yolu strateji mübarizə ilə davam etdirməliyik. Əminəm ki, ağlabatan ardıcıl və strateji səylər nəticəsində ədalətli məqsədimiz reallaşacaq. Həmin qırmızı xətlərin saxlanması kontekstində Artsaxı Azərbaycanın bir hissəsi hesab edə biləcək hər hansı sənədin bizim üçün qəbul edilməz olduğu barədə bəyanatlarımız var. Bununla əlaqədar olaraq biz müntəzəm olaraq Ermənistan hakimiyyəti ilə siyasi məsləhətləşmələr aparırıq. Bu zaman biz Artsaxın gələcəyi, xüsusən onun təhlükəsizliyi və statusu ilə bağlı öz mövqelərimizi təqdim edirik. Ermənistan hakimiyyəti dəfələrlə əmin edib ki, bizimlə müzakirə etmədən və Artsax xalqının fikrini nəzərə almadan Artsaxla bağlı heç bir sənəd imzalanmayacaq. Mən bir daha əmin edirəm ki, biz Artsax xalqının maraqlarına zidd olan heç bir sənədi qəbul etməyəcəyik və bunu indi dünyaya elan edirəm. Separatçı Arutyunyan 44 günlük müharibədə başına dəyən dəmir yumruqdan dərs çıxarmaq yerinə yenə də separatçı düşüncəsini açıq şəkildə bildirərək Azərbaycan ordusunun gülləsi qarşısına özünü atır. O bildirib ki, Qarabağ münaqişəsi ilk növbədə Artsax xalqının öz müqəddəratını təyin etmə hüququnun tam və danışıqlarsız tanınması və onun həyata keçirilməsinin nəticələri əsasında həll edilməlidir. Artsax xalqına öz müqəddəratını təyin etmək hüququ təkcə beynəlxalq hüququn məşhur sənədləri ilə deyil, həm də münaqişənin həlli üçün beynəlxalq mandata malik ATƏT sənədləri ilə verilir. Onun sözlərinə görə 44 günlük müharibə nəticəsində münaqişənin həllinin əsasını təşkil edən 3 prinsipdən ikisi əsassız və köhnəlmişdi. Ərazi bütövlüyü, güc tətbiqinin yol verilməzliyi və təhdid. Separatçı Arak Arutyunyan bildirib ki, fürsətdən istifadə edərək o bir daha beynəlxalq ictimaiyyətin aktyorlarını öz öhdəliklərini yerinə yetirməyə və Artsax xalqının öz müqəddəratını təyin etmə hüququnu və müstəqilliyini tanımağa çağırır. Azərbaycan ərazi bütövlüyü prinsipi vasitəsilə Artsax xalqının öz müqəddəratını təyin etmə hüququna kölgə salmaq cəhdləri qəbul edilməz və əsassızdır, çünki hüquq həmişə prinsipdən üstündür. Bu halda öz müqəddəratını təyin etmə hüququnun yeganə subyekti Artsax xalqıdır ki, o öz vətənində öz müqəddəratını təyin etmək və onu tam şəkildə idarə etmək uğrunda mübarizəsini dayandırmayacaq və mən əminəm ki, bu mübarizə davam edəcək. Bütün erməni xalqının və dəyərli dostlarımızın qeyd şərtsiz dəstəyi öz müqəddəratını təyin etmə hüququna və milli maraqlarımıza əsaslanaraq biz 1991-ci ildən bəy seçdiyimiz yolun Artsaxın müstəqilliyinin beynəlxalq aləmdə tanınması üçün səylərimizi davam etdiririk. Separatçı bildirib ki, əsas məqsədləri ana vətən bildikləri Ermənistanla yüksək səviyyədə inteqrasiyadır.